Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Hörmətli Mehriban xanım, mən öz evimizi istəyirəm. Çünki bizim evimizi haqsızlıqla əlimizdən alıblar və mənim anam bütün günü evdə ağlayır. Mən də anamın ağlamağını dözə bilmirəm. Çünki bizim evdə kənddəki evimizi də alıblar. Biz yayda hamı kədə gedəndə biz kədə gedə bilmirik. Çünki bizim evimizi əlimizdən alıblar və anam da həmin o evə görə bizim kənddəki evimizi satır. Mən ona görə də öz həyətimiz, öz dostlarımızı istəyirəm ki, mən həyətdə oynaya bilim. Buradakı dostlarımın heç birinin yola gedə bilmirəm. Çünki buradakı dostlarım oradakı dostlarım kimi deyil. Mən onlarla daha yaxşı edirəm, amma burada yola gedə bilmirəm. Mən ona görə də öz evimizi istəyirəm. Bizim evimizə icra gəldi və mənim anam ona görə də parklarda qaldı. Və bizim evə gələndə biz parklara getdik ki, bizim anam istədi ki, bizim gözümüzün qabağında olmasın. Ona görə də biz parklara getdik və anam bizim gözümüzün qabağında olmasını istəmədi. Sonra, amma mən şahid oldum ki, mənim bacım da xəstə, bacım xəstəymiş, atam da xəstəymiş. Onu sonradan öyrəndim. Çünki mənə demədilər ki, mən pis olmayım. Mən öz evimizə qayıtmaq istəyirəm. Xahiş edirəm, bizə kömək edin.